Mingəçevir şəhəri Müslüm Maqamayev prospektində yerləşən Uşaq şəhərciyinin ərazisindəki çayxanada bir nəfərin yaralanması ilə nəticələnən silahlı insident baş verib. Mingəçevir şəhərinin Füsuli küçəsi 2/5 mənzil 14-də yaşayan 1970-ci il təvəllüdlü Oqtay Əbdüləli oğlu Mustafayevlə 3 nəfər naməlum şəxs arasında şəxsi münasibətlər zəminində dava olub. Bu zaman ov tüfəngindən Oqtay Mustafayevə bir neçə dəfə atəş açılıb. Bədəninin müxtəlif nahiyələrindən ağır xəsarətlər alan Oqtay Mustafayev Mingəçevir mərkəzi şəhər xəstəxanasına yerləşdirilib. Hadisəni törədən şəxs və ya şəxslərin tapılması istiqamətində əməliyyat axtarış tədbirləri həyata keçirilir. Faktla bağlı araşdırma aparılır. Kəsilmiş yaralarda güclü qanaxma davam edirdi. Xəstə təcili əməliyyat stoluna götürüldü. Xəstə əməliyyat edildi, qanaxma dayandırıldı. Qırmalar xəstənin aşağı ətraflarından çıxarıldı. Hal-hazırda xəstə reanimasiya şöbəsi yerləşdirilib, vəziyyəti kafidir.